Açıqlanmayan səbəblərdən Kırım körpüsündə nəqliyyatın hərəkəti dayandırılıb. Bu barədə TASS məlumat yayıb. Qeyd olunub ki, Sevastopol vilayətində sutka ərzində 3-cü dəfə hava hücumu xəbərdarlığı elan edilib. Vilayətin avtomobil nəqliyyatı infrastrukturunun inkişafı direktorluğundan verilən məlumata görə dəniz və quruda ictimai nəqliyyatın hərəkəti dayandırılıb. Başqa bir məlumata görə isə Ukraynanın Xmelnitsk vilayətində silsilə partlayışlar olub. Buna səbəb kimi əraziyə pilotsuz uçuş aparatları ilə hücum göstərilir. İtki və dağıntılar barədə hələ ki məlumat yoxdur. Qeyd edək ki, daha əvvəl Ukrayna Kırımdakı Rusiya aviabazasını vurub. Nəticədə 5-i zabit olmaqla 23 hərbiçi ölüb.